Azərbaycan və Rusiya arasında əldə olunmuş razılığa əsasən Nazirlər Kabinetinin yanında operativ qərargahın 31 mart tarixli qərarına uyğun olaraq aprel ayının 4-də saat 11-dən başlamaqla Samur dövlət sərhəddindən buraxılış məntəqəsində Rusiyadan ölkə ərazisinə gələn Azərbaycan vətəndaşlarının qəbulu, ölkə ərazisinə buraxılmaları, ilkin müayinə olunmaları və karantin rejimində təcrid edilmələri üzrə tədbirlər həyata keçirilir. Bakı şəhəri Nəsimi rayon polis idarəsinin 22-ci polis bölməsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olan şəxslərə qarşı əməliyyat həyata keçirilib. Paytaxt sakinləri Elnur Rəsulov və Rüfət Orucəliyev tutulublar. Onların Nəsimi rayonunda yerləşən kirayda qaldıqları evə baxış zamanı idman çantasının içərisində narkotik vasitələr olan tiryək, heroin, marixuana aşkar olunub, saxlanılanlar narkotik maddələri sosial şəbəkə vasitəsilə satılmışdır. Hazır ki, dövrə kimi Azərbaycanda koronavirus infeksiyasına yoluxmuş şəxslərin ümumi sayı 521 nəfərə çatıb. Onlardan 32 nəfəri müalicə olunaraq sağalıb, 5 nəfər vəfat edib, 484 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Dünyada koronavirusa görə ölənlərin sayı artmaqdadır. İspanyada son sutka ərzində koronavirusdan 809 nəfər ölüb, Britaniyada 708, İranda dünəndən bugünə 158 nəfər, İsveçrədə 56 nəfər virusdan dünyasını dəyişib, Almaniyada isə bir sutkada 18 insan ölüb.